vətən dedikdə yaşadığı mühit, doğulub böyə başa çatdığı el, oba, ölkə, şəhər bax bu əsasən nəzərdə tutulur. Elə ayə və hədislərdə də bu cürdür. E, i̇nsanın coğrafi nöqtəy nəzərdən e, sərhədləri müəyyən olunmuş bir ərazidə yaşayırsa və orada doğulub böyə başa çatırsa, bir bayrağı dünyada təmsil elirsə Bəli, Oru onun vətəni sayılır, Oru onun əli, obası sayılır və həqiqətən də ona məhəbbət, ona sevgi insanın fitrətindən gəlir. Vətən sevgisi fitri sevgidir. Bilirsiniz ki, insanın daxilində ondan müəyyən hisslər və istəklər var ki, bir yerdə insandan bu dünyaya gəlib, yəni insandan bir doğulub. Bəzi meyllər, bəzi istəklər var ki, İnsan sonradan onu əldə eləyir. Olar ötəri histlərdir, ötəri istəklərdir. Amma fitri istəklər var, hisslər var ki, vətənə olan sevgi və məhəbbət Allahımızın bizim ruhumuzun dərinnliyində qoyduğu həmin o təbii və fitri istək sayılır, əlaqə sayılır və hər bir insan onun daxilində öz doğulub böyə başa çatdığı məkana xüsusi bir məhəbbəti